Salam, hər vaxtınız xeyir olsun. Romalılara 15-ci fəsil, 19-cu bənddə Allahın ruhunun qüdrəti haqda danışılır. Və dünəndən bəri mən düşünürəm Allahın ruhunun qüdrəti haqda. Nə boyda doğrudan, nə boyda qüdrətdən söhbət gedir, nə boyda gücdən söhbət gedir. Və Bibliya bizə öyrədir ki, bu yer üzündə İsa Məsih nələr eləyirdisə, hansı möcüzələr eləyirdisə, o Allahın ruhun qüdrəti ilə bunları eləyirdi. Və ondan sonra həvvarilər, o vaxt ki, onlar şəfa verirdilər, o vaxt ki, onlar missiyalara gedirdilər. Allahın ruhun qüdrəti. Dünən biz Yusif Peyğəmbər haqda danışırdıq kilsə ilə. Və danışırdıq ki, o quyunun dibində idi. Ondan sonra o quyunun dibindən daha dərin bir yerə düşdü. Misirin türməsinə. Nə üçün bu lazım idi Yusifin həyatında? Nəyə görə Rəb onu keçirmişdi bu vəziyyətlərdən? Bugün mən bunu demək istəyirəm ki, bəzən Rəb bizim həyatlarımıza məğlubiyyət üçün yer ayırır ki, biz o məğlubiyyətlərdən keçək Allahın ruhun qüdrəti ilə. Ruhun qüdrəti ilə keçək məğlubiyyətlərdən. Bəzən məğlubiyyət doğrudan Rəbbin iradəsidir. O bizi formalaşdırır. O bizə nələr isə öyrədir. O bizim ürəyimizə həlimlik, fağırlıq yerləşdirir. Bunun kimi çoxlu şeylər, bunlardan keçəndə biz insanları başa düşə bilərik. Bilirsiniz, bu mənim üçün doğrudan sual idi ki, niyə Rəb qələbə verə bilən vəziyyətdə, öz ruhun qüdrəti ilə nə istəyir ki, mən uğur qazanım? Nə istəyir ki, mən yarışda birə çıxım imtihandan, ən gözəl nəticələrlə çıxım, institutda qəbul olunum 700 bal yığmaqla, işimdə uğur qazanım və hər şey alınsın. Nəyə görə bəzən məndən asılı olmayan səbəblərə görə mən məğlubiyyətlə qarşılaşıram? Mən doğrudan inanıram ki, Rəbb onun üçün xüsusi yer ayırıb bizim həyatlarımızda ki, biz bunlardan keçək Allahın ruhun qüdrəti ilə. Hətta o yerdə harada ki, o qələbə verə bilərdi. O deyir, mən istəyirəm ki, sən məğlubiyyətdən keçəsən mənim qüdrətimlə və bu özü qələbənin böyüküdür. Bu bəzən qələbədən daha gözəldir, daha möhtəşəmdir. Əgər sən məğlubiyyətdən keçə bilirsənsə, mənim ruhumun gücü ilə. Gəlin, çətin vəziyyətlərdə, qəliz vəziyyətlərdə, problemlərin içində və doğrudan nələrsə baş verəndə, gəlin, gözləyək, Rəbdən gözləyək. Gəlin, əmin olaq ki, bu vəziyyət üçün Rəbbin gücü var, bu vəziyyət üçün təminat var. O bizi dolduracaq güclə, o bizi dolduracaq öz qüvvəti ilə, o bizi möhkəmləndirəcək və biz bundan keçə biləcəyik. Və o bu vəziyyəti yerləşdirdi bizim həyatlarımıza, amma bunun üçün plan var. Hətta məğlubiyyət vasitəsilə Allahın qələbəsi görsənə bilər, Allahın izzəti görsənə bilər.